Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,8 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi, bələdiyyə sənədidir. Yerləşdiyi yer Sabunçu rayon Zabrat 1 qəsəbəsidir. Araz marketə və 192 nömrəli məktəbə yaxın məsafədə yerləşir. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan önlüyü 3-10'dur. Sol tərəfdə mətbəx yerləşir. Evin qiyməti 58 min manat. Real alıcıya indirim mümkündür. Hamam və sanitar qoşaq ikisi birlikdə. Dəhlizin sonunda solda bir otaq. Sağda ikinci yataq otağı. Və dəhlizdən sağda isə qonaq otağı. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat 1 qəsəbəsində 118 B nömrəli marşrut yolunda Araz marketə 192 nömrəli məktəbə yaxın məsafədə 1,8 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Qiyməti 58 min manat. Real alıcıya endirim mümkündür. Qazı, suyu, ışığı daimidir. Kanalizasiya sistemi mərkəzidir. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.